mehriban Bakı, mehriban Bakı. Aptekler mövzusuna Şamaxıdan başlayırıq. Nədən Şamaxı? Bildiyiniz kimi Rusiya imperiyasında 1701-ci ildə 1-ci Pyotrun sərəncamı ilə apteklərin yaradılması haqqında fərman imzalanır. Və bu fərmana əsasən paytaxt şəhərlərdə, eləcə də quberniya mərkəzlərində apteklər fəaliyyət göstərməyə başlayır. Azərbaycana gəldikdə isə quberniya mərkəzi olmaqdan əvvəl bura bir uyezd şəhəri kimi fəaliyyət göstərmişdi. Yeri gəlmişkən, keçmiş zamanlarda əczaxanalar, apteklər olmayanda bəs insanlar nə cür müalicə alırdılar sualına hökmən türkəçarə elmini sitat gətirməliyik. Hər yerdə türkəçarəçilər vardı və bunlar el üsulu ilə, ata-babadan bildikləri üsullarla insanları müalicə edərdilər. Bura gəl, o nədir? Dərman. Az bunlardansa biraz sərimsax kötüyünü eşək üstündə qaynat, iç xırıb kəsilsin. Hə, yaxşı yadıma düşdü. Biraz da içinə qırmızı istiyat söksən, lap yaxşı olar. Bura bax. Hə, qarı nənə. Hə. Bu həkimliyi hardan öyrənmisin? Elə biz ata-babadan belə adət eləmişik. Kimini küpə ilə, kimini çildağ ilə, kimini duva, kimini də qan almaqla yaxşı eləmişik. Bəsdir, bəsdir qarı nənə. Bura nağıl açmaq yeri deyil. Siz ona fikir vermin Dilara bacı. Bu bizim kəndin simsiz teleqrafı Fatmanlısa qardı. Haradan siz orada xəbər verər. Otların xüsusiyyətlərini çox gözəl bilirdilər və bu xüsusiyyətlərə əsasən dərmanlar, məlhəmlər hazırlayardılar. Şamaxı bir uyezd şəhəri, uyezd mərkəzi, quberniya mərkəzi olduqdan sonra isə burada ilk aptek açılmağa başladı. Yeri gəlmişkən 1840-cı ildə Şamaxı uyezd mərkəzi, 1851-ci ildən isə quberniya mərkəzi kimi fəaliyyət göstərməyə başladı. 1848-ci ildə uyezd kimi fəaliyyətə başlayan Şamaxıda təbii ki, ilk aptek açılmalı idi. Və ən maraqlı cəhət bilirsiniz nədəndir? Aptek işləri üzrə verilən sərəncam və göstərişlərdə qeyd olunurdu ki, hər 10 min nəfərə bir aptek, 15 min reseptin yazılması hökmən vacib olan şərtlərdən idi və uyez şəhərlərində və yaxud da quberniya mərkəzlərində əhalinin sayının azlığını nəzər alaraq bir aptek ya olardı, ya da olmazdı. Bizə məlum deyil, Şamaxıda ilk aptek neçənci ildə kim tərəfindən açılıb, amma məlum olan bir fakt var. Bakının məşhur memarlarından olan Adolf Eichlerin əmisi Karl Eichler ilk aptekini məhz Şamaxıda açmışdı. 1859-cu ildə Şamaxıda dəhşətli zəlzələ olur və quberniya mərkəzi Əlahəzrət İmperatorun sərəncamına əsasən Şamaxıdan Bakıya köçürülür və Adolf Eichler də Bakıya gəlir və yeni quberniya mərkəzində özünün ilk aptekini açır. Yeri gəlmişkən vurğulamaq lazımdır. Apteklərin açılması üçün hökmən olaraq müəyyən rəqəmlərə diqqət yetirək, əziz sirdaşlarımız. Reseptlərin sayı 12 min, şəhərin əhalisi hər 10 min nəfərə bir aptek nəzəriyyəsi qüvvəyə mindikdən sonra apteklərin artması üçün daha bir əlavə edilir. Bu, iki aptek arasındakı məsafənin 7 verstdən çox olması mütləq olaraq şərt idi. 7 verst təxminən 7,7 kilometrə bərabər. Təxminən apteklər arasındakı məsafə 8 kilometr olmalı idi. Bütün quberniya şəhərlərində, o cümlədən quberniya mərkəzi, yeni quberniya mərkəzi Bakıda da qaydalar apteklər üçün belə işləyirdi. Və ilkin dövrlərdə Bakıda çox tez bir müddətdə 5 aptek fəaliyyət göstərməyə başlayır. Yolumuz yenə də paytaxta, Bakıyadır. Bakıdakı apteklərin neçənci ildə, kimlər tərəfindən, harada açılması haqqında məlumatları sizinlə bölüşəcək. Hələlik, qısaca da olsa, bu payız günlərində Azərbaycanın qədim şəhərlərindən olan Şamaxının bu ecazkar görüntüsü ilə siz də feyziyab olun, əziz sirdaşlarımız.
Əziz sirdaşlarımız, beləliklə Bakının əczaxanaları və yaxud da indiki dillə desək aptekləri. Çünki şəhərimizdə olan əczaxanaların heç birinin üstündə əczaxana sözü yazılmayıb. Hər yerdə aptek yazılıb. Amma buna rəğmən söyləmək istərdim ki, Naxçıvanda olduğumuz müddətdə biz bircə yerdə də olsun aptek sözünə rast gəlmədik. Hər yerdə əczaxana yazılıb. Hər halda düşünmək üçün əsas var. Beləliklə, şəhərimizin aptekləri haqqında mövzuya başlayarkən Bakının əsası içəri şəhərdən ilk olaraq başlamaq istərdik. Bəs içəri şəhərdə aptek olubmu və bu aptek harada yerləşib? Sualına tanınmış alimimiz, tarixçimiz Kamil İbrahimovun araşdırmalarının nəticələri olaraq müəyyən hissələri sizə çatdırmaq istərdim. 2012-ci ildə İçəri Şəhər Dövlət Tarix Memarlıq Qorğu İdarəsi tərəfindən Donjon 400 qalanın yanında qazıntı işləri aparılarkən çoxlu sayda su quyuları tapıldı. Həmçinin bu yerlərdən təxminən 220-yə yaxın şüşə dərman qabları tapıldı. Budur həmin o tapılan şüşə qablar. Ehtimal etmək olardı ki, burada bir əczaxana da yerləşir. Fəqət harda? 1882-ci ildə Bakı qubernatoru Əlahəzrət İmperatora müraciət edərək 2-ci qala divarlarının sökülməsi haqqında qərarın həyata keçməsi haqqında məlumat verir. Beləliklə, 1882-ci ildə qala divarları söküldükdən sonra burada müəyyən abadlıq işləri aparılır, əsgərlər üçün xüsusi kazarmalar tikilir və onlar buradan uzaqlaşdırılır və burada insanların yaşaması üçün müəyyən evlər tikilir və donjonun yaxınlığında tapılan şüşə qablar ehtimal edirdi ki, burada bu tikillərdən birində o zamanın əczaxanası, apteki də yerləşib. Atılan şüşə qablar, dərman qablarının məhz bir hissədə toplanması fikri sübuta yetirən faktlardan biridir. Beləliklə, rahatlıqla söyləyə bilərik ki, Bakının ilk əczaxanası içəri şəhərdə və Donjonun yaxınlığında fəaliyyət göstərib. Amma biz bugün sizə quberniya mərkəzi olan Bakının Bayır şəhərdə yerləşən aptekləri haqqında məlumat verəcəyik. Eyxlərin apteki haqqında söhbət edəcək. Bu, Bakıda açılmış ilk aptekdir. Bakı quberniya mərkəzi olandan bircə il sonra, 1860-cı ildə Bakının mərkəzində artıq Eyxlərin apteki açılır. Yazılarda belə verilir ki, o, Eyvazovun evi ilə üzbəüzdə, şəhərin düz mərkəzində açılmışdı. Amma o zamanlar bütün binalarda nömrələmə yox idi və küçələrin adları da olmadığından məhz elə ünvanı da belə də yazırdılar. Eyvazovun evi. Bu məkanda Eyxlərin apteki nə az, nə çox 1878-ci ilə qədər fəaliyyət göstərdi. 1881-ci ildə Karl Eyxlər vəfat edir və vərəsəlik onun bacılarına Adelaida və Paulinaya keçir. Bacıların farmasevtik savadı olmadığından apteki işlətmək üçün onlar provizor Çişkovskiyaya müraciət edirlər. Və 1886-cı ilə qədər Çişkovski Karl Eyxlərin aptekində provizorluq edir. 1886-cı ildə Çişkovski öz aptekini açır. Bu barədə biz sizə irəlidə məlumat verəcəyik. Karl Eyxlərin apteki isə yeni ünvana köçür. Biz həmin ünvanı indi sizə nümayiş etdirəcəyik, əziz sirdaşlarımız. 1886-cı ildə Eyxlərin apteki yeni ünvana köçür. Qubernski və Varansov küçələrinin kəsişməsində yerləşir. Budur həmin o bina. Qubernski indiki Nizami küçəsi, Varansov isə indiki İslam Səfərli küçələrinin kəsişməsində olan Krasilnikova məxsus bu iki mərtəbəli mülkün Qubernski küçəsinə baxan hissəsində aptek yerləşir. Baxmayaraq ki, 1891-96-cı illərdə Eyxlərin özü artıq həyatda yox idi, amma bakılılar nəvazişlə bu apteki Eyxlərin apteki deyə adlandırırlar. 1896-cı ildə aptekin sahibi dəyişilir. Mejin Eyxlərin aptekinin sahibinə çevrilir və Mejinin gəlişi ilə əlaqədar aptek öz ünvanını da dəyişir. İndi biz sizə həmin ünvanı da göstərəcəyik.
Beləliklə, Karl Eichler'in apteki rəsmi olaraq Meijinin təsərrüfatındadır və bu yeni ünvanda yerləşir. 1901-ci ilin kataloqlarına əsasən Karl Eichler'in apteki, aptek elə beləcə də adlanırdı, Maksim Gorki, indiki Mirzə İbrahimov küçəsində Adamovun evində yerləşirdi. Həmin o hissə, bax, buradadır. 1901-ci ildə Meijin apteki işlətmək üçün provizor Feranskini dəvət edir. Provizor Feranski aptekin ştatını da artırır. Gələnlər çoxdur və reseptlərin sayına görə bu aptek şəhərdə bir nömrəli aptek hesab edildiyindən və gündəlik iş zamanı 14 saata qədər çəkdiyindən Feranski yeni insanları cəlb edir və bunun nəticəsində iş günü qısaldılır. Yeri gəlmişəm, bir haşiyə çıxmaq istərdim. Əziz sirdaşlarım, təsəvvür edin ki, aptekdə çalışanlar təkcə dərmanları, hazır həbləri və yaxud da müxtəlif mazları və s. və ilaxırları satmırdılar. Onlar həm də müəyyən dərmanlar hazırlayırdılar. Aptekin içərisində mütləq laboratoriya olmalı idi. Dərmanları saxlamaq üçün xüsusi yer olmalı idi, ambar olmalı idi və s. və ilaxır. Eichler'in aptekində belə dərmanları hazırlayan insanlar da mövcud idi. Əgər yadınıza gəlirsə, biz uşaq olduğumuz dövrdə valideynlərimiz xəstələndikdə belə dərmanları bizə çox verərdilər. Bu, adətən toz halında olurdu. Onları kağızların içərisinə düzəldirdilər, çox səliqə ilə bükürdülər və vitamin adı altında çox xoş bir təama malik olan, çünki bunu daha çox uşaqlar qəbul etdiyindən acılığı götürmək üçün onlara müəyyən əlavələr olunurdu. Bütün bunların hamısını aptekin laboratoriyasında təqdim edirdilər. Onlar hazırlayırdılar, öz əlləri ilə hazırlayırdılar. Beləliklə, Karl Eichler'in aptekində artıq gündəlik iş saatı 14 saat deyil, daha aşağı vaxta və iki növbəyə keçirilib. 1909-cu ildə aptekin sahibi yenidən dəyişilir və onun sahibəsi Klara Cıpkina adında bir nəfər olur. Aptek öz ünvanını dəyişmir və yenə də həminki məntəqədə fəaliyyət göstərməyə başlayır. Bu ünvan uzun illər dəyişməz olaraq qalır. 1921-ci ilin kataloqlarına əsasən 2 nömrəli aptek elə həmin bu küçədə, bu ünvanda yerləşirdi. 1924-cü ildə Azqos Farm, Azərbaycan Dövlət Farmakologiya İdarəsinin tərkibində 2 nömrəli aptek kimi qeydiyyatdan keçir. 1927-ci ildə Azqos Farm öz adını dəyişir və digər bir adla fəaliyyət göstərməyə başlasa da, aptekin ünvanı və nömrəsi dəyişmir. Bir zamanlar Karl Eichler'in Bakıda ilk açdığı aptek uzun müddət bakılıların dilində elə Eichler'in apteki kimi yadda qaldıqdan sonra bu ad tədricən unudulur və biz Bakının aptekləri haqqında söhbət açarkən ilk olaraq bax bu ünvanda yerləşmiş və adını Eichler'in apteki kimi tanıdan apteklər mövzusuna məhz bu apteklə başladıq. İrəlidəsə çox maraqlı Bakı aptekləri haqqında məlumatlar gözləyir. May 1878-ci il Bakı üçün əlamətdar bir tarixdir. Çünki məhz həmin tarixdə Bakının ikinci azad, sərbəst və ya özəl apteki açılır. İvan Antonoviç Vitushinskinin apteki Bakının düz mərkəzində Grand Otellə üzbəüz Dadaşovun mülkündə açılır. Arxadakı həmin o məşhur döngəsi olan mülk Dadaşovun mülküdür və bu mülkdə Vitushinskinin apteki açılır. Aptek 1889-cu ilə qədər fəaliyyət göstərdikdən sonra yeni ünvana, Vitushinskinin öz evinə keçir. Biz bu barədə irəlidə sizə məlumat verəcəyik. Dadaşovların mülkü həm də onunla əlamətdar idi ki, bu mülkdə sonralar 70-ci illərdə Bakıda çox məşhur olan bir canlı da yaşayırdı. Bərbərovlara məxsus evdə şir böyüyürdü. Bu şir İtaliyalıların Rusiyada qeyri-adi sərgüzəşləri, daha sonra 2. King adı ilə məşhur olan dəyişdirilən şir isə Şir evdən getdi, Dədə Qorqud və digər filmlərdə çəkilmişdi. Həmin o şir, daha doğrusu şirlər həmin mülkdə yaşayırdılar. (Gülüyor)
İçin saftın bunun kimi yiğit. Biri bir şirin qalın pəncəsində məhvolub gedər. Ayanı! Ha, böyrək. Canını yaxşı qutardı. Arxada gördüyünüz iki mərtəbəli mülk Vitoşinskinin mülküdür. Özü ikinci mərtəbədə yaşayır, aptek isə birinci mərtəbədə fəaliyyət göstərirdi. Aptekdən savayı burada dərmanların hazırlanması və saxlanması üçün ambar da mövcud idi. 1910-cu il Vitoşinski dünyasını dəyişir və aptek onun həyat yoldaşına keçir. Artıq aptekin sahibəsi Viktoriya Lavrentyevna Vitoşinskayadır. O, aptekdə provizor kimi çalışmaq üçün müxtəlif insanları cəlb edir. Aptek Bakıda çox məşhur aptek olmaq etibarı ilə uzun müddət fəaliyyət göstərir. 1920-ci ildə aptekin adı dəyişilərək bir nömrəli aptek və ünvanı göstərilərək Krivaya, Əyri küçə, Polis küçəsi, Politseyskaya, Kolubakinskaya, Kolubakinskaya düz qarşıdan keçən küçə və Targovi periuluq. Ona görə ki, bu yerdə həm də ticarət müəssisələri yerləşərdi. 1920-ci ildə bolşeviklər hakimiyyəti ələ keçirdikdən sonra küçənin adı Saratovets Yefimov adını daşıyır və ünvan bu küçədə 43 nömrə ilə ünvanlanır. Apteklər idarəsi yaradıldıqdan sonra isə bir nömrəli aptek kimi 30-cu illərə qədər fəaliyyət göstərir. 20-30-cu illərdən söz düşmüşkən Azərbaycanın ilk aktrisaları Əzizə Məmmədova və Sona Hacıyeva bir müddət Vitoşinskinin mülkündə yaşayıblar. Dedim ki, ferma müdürünün başı qarışıqdır. Oğulcuğa adını bəzləyir. Ananla belə kinayla danışma. Yenə pul. Bax elə bu pullarla sən onun evini yıxıbsan. Sənə nə dəxli var axı? Yaxşı. Amma Lalə bizdə qonaq qalanda qoy kəlin onun gözünə görünməsin. Necə yəni gözünə görünməz? Necəsi yoxdur ki. Mən Lalənin yanında qızarmaq istəmirəm. Uyy, mənim oğlum məyər kimlə, nəsidir? Karikaturaya baxıbsa? Nəyinə baxacaq? Yox, niyə ki, baxsan yaxşıdır. Oğluna Fəxri Tənbəl ad veriblər, Ay ana, bəs uşaqlar necə oldu? Gəlirəm, abala, gəlirəm. Mən oğlumu karikatura çəkənlərdən yaxşı tanıyıram. Hələ cavandı, evlənər, ağlı başına gələr. Mətəf güdür bugün sizə gül cahan, qoydu bizim evimizdə gül badan. Oğlun Əhməd toy eləyir gül cahan. Yox canım, babam evlənir gül badan. Baban evlənir, babam evlənir 90 yaşında. 90 yaşında. Doğrudan evlənir. Gəlin də oynayaq, çalıbəm oxuyaq. Gəlin də oynayaq, çalıbəm oxuyaq. Gəlin də oynayaq, çalıbəm oxuyaq. 1882-ci ilin aprelində Bakı sakini Kazimir Kasperoviç Bekir Dövlət Dumasına aptekin açılması ilə bağlı müraciət edir və bu zaman özünün aptekinin inventarlarını və əşyaları girov qoymaqla Dövlət Dumasından, şəhər hesabından aptekin açılması üçün labüd olan 6000 rublun istiqrazını xahiş edir. Maraqlıdır ki, aptekin açılması üçün Bekir hətta buraxılan dərmanlarda o istiqrazı əldə etmək üçün böyük endirimlər də edəcəyinə söz verir. Lakin Duma bu məsələyə mənfi münasibət bəsləyir. Oktyabr ayında isə yenidən hansısa yollarla Bekir aptekin açılması üçün icazəni alır və şəhərin düz mərkəzində Quberniski Targovo və Praçiçnaya, indiki Nizami və indiki Gogol küçələrinin kəsişməsində Nabatovun evində aptekin açılmasına icazəni ala bilir. Yeri gəlmişəm, bildirim ki, bu şəhərdə 3-cü azad aptek idi. Şəhər böyüyürdü, əhalisi artırdı və hər 10 min nəfərə bir aptek nəzərə
alındıqda Bayır şəhərdə 1882-ci ildə aptekin açılmasına icazə verilir. Aptek açıldıqdan sonra Becker onun həm də idarə edicisi, faktiki olaraq sahibi kimi fəaliyyət göstərirdi. Amma 1885-ci ildə bizə məlum olmayan səbəblərdən aptekin sahibi birdən-birə Vitushinski olur. Becker isə həmin aptekdə yalnız bu aptekin arendatoru, yəni icarədarı kimi və aptekin provizoru kimi fəaliyyət göstərməyə başlayır. Maraqlıdır ki, aptekin sahibi dəyişsə də onun uzun müddət bakılılar Becker'in apteki kimi adlandırırlar. 1890-cı ildə növbəti hadisə baş verir. Bu hadisənin nəticəsində Becker'in apteki növbəti ünvana keçir. Amma həmin ünvan da Praçişni, indiki Gogol küçəsində idi. ...1890-cı ildə aptek Praçişni 20 ünvana köçür. Burada həmin bu mülkdə aptek fəaliyyət göstərir. Maraqlıdır, aptekin 1882-ci ildə açılma tarixindən sonra müəyyən dövrdə onun ünvanının dəyişməsi haqqında məlumat var. Amma bir qədər tərəddüdlər var. Fəqət sonrakı dövrdə, 17-ci ilin informasiyasına əsasən Becker'in aptekinin məhz Praçişniyə 20 İndiki Google 20 ünvanda yerləşməsi öz təsdiqini tapır. Belə çıxır ki, 1917-ci ilə qədər fəaliyyət göstərən aptek elə Becker'in adını daşıyır və dəyişməz olaraq bir ünvanda Praçişni, sonrakı illərdə Google 20 ünvanda yerləşir. Aptek Gogol küçəsində yerləşərək Gogolevski aptek kimi uzun illər bakılıların hafizəsində qalır. Əzəmətli və çox gözəl binadır, deyilmi? Amma bu binanın tarixi 1900-cü ildən başlayır. 1900-cü ildən əvvəl isə burada bir başqa bir mülk yerləşirdi. Mülkün sahibi Cümşüd Lalayev öz mülkünü aptekə icarəyə verir. 1886-cı ildə burada Bakının 4-cü apteki açılır. Pavel Pavlovich Çişkovskinin apteki uzun müddət bu binanın birinci mərtəbəsində yerləşir. 1901-ci ildə mülk satılır. Mülkdən sonrakı yer Rişara məxsus olan bir mağaza, ondan sonra isə Bakıda məşhur olan otellərdən biri Avropa oteli yerləşirdi. Onu da qeyd eləmək lazımdır ki, köhnə bakılılar iki Avropa oteli haqqında məlumatlıdırlar. Bunlardan biri köhnə Avropa, adını çəkdiyim həmin o boşluqda gördüyünüz yerdə yerləşən Avropa oteli idi. İkinci isə Musa Nağıyev yeni Avropa otelini tikdirdikdən sonra bunların adı müvəffiq olaraq yeni və köhnə Avropa adlanmağa başladı. Beləliklə, belə bir məşhur yerdə yerləşən mülkü 220 min rubla satırlar və 1901-ci ildən etibarən burada Tiflis Bankının binası ucaldılır. Aptek isə başqa bir ünvana köçürülür. Biz indi həmin ünvana yollanacaq və həmin ünvanda aptekin növbəti həyatı haqqında söhbətlərimizi davam etdirəcəyik. 1901-ci ildən artıq Çişkovskinin apteki yeni ünvandadır. Bu ünvanı sizə bir daha xatırladıram. Nikolayevski küçəsi ilə Velika Knyaz arxa tərəfdən keçən küçə və ya Olginski küçənin kəsişməsində yerləşən Metropol mehmanxanası indi bu mehmanxananın yerində 3 mərtəbəli Nizami muzeyi durur. 1901-ci ildə muzeyin binası, daha doğrusu mülkün binası 2 mərtəbəli idi. Burada qeyd etdiyim kimi Metropol mehmanxanası yerləşirdi. Metropol mehmanxanasının təxminən arxada gördüyünüz pəncərlərin yerində Çişkovskinin apteki yerləşir. Hələ bura köçməzdən 2 il əvvəl 1899-cu ildə qohumlarının söylədiklərinə görə Çişkovskinin evladları bu apteki həkim Əbdülxalıq Axundova satırlar. Amma sahibinin dəyişməsinə baxmayaraq və 1899-cu ildən etibarən aptek Əbdülxalıq Axundovun xüsusi mülkiyyətinə keçməsinə baxmayaraq o yenə də Çişkovskinin apteki deyə adlanırdı. Sovet dövründə də bu aptek fəaliyyət göstərib və bu aptekin yanında həmçinin kimya-biologiya laboratoriyası da yerləşirdi.
1910-cu ildə maraqlı bir hadisə baş verir. Kimya-biologiya laboratoriyası Hermans and Company şirkətinə keçir. Bu şirkətin əsas ofisi Moskvada yerləşirdi. Hermansın özünə məxsus olan bu şirkət geniş fəaliyyət göstərirdi. Onlar nəinki təkcə kimyəvi və farmasevtik məmulatlar, həmçinin həşəratların öldürülməsi üçün, məhv edilməsi üçün xüsusi məhlullar, sabun, parfümeriya və digər sahələr üzrə fəaliyyət göstərirdi. 1910-cu ildən 14-cü ilə qədər həm aptek, həm də Ermansa məxsus olan kimya-biologiya laboratoriyası burada fəaliyyət göstərir. Fəqət 1914-cü il gəlir. Birinci Dünya müharibəsinin başlanması ili ilə aptekin fəaliyyətində də müəyyən dəyişikliklər əmələ gəlir. Ən əsası, aptek yeni bir məkana köçür. Bakının məşhur yerlərindən biri olan qastronom uzun müddət ən məşhur ticarət obyektlərindən olub. Hələ uşaq yaşlarından 1966-cı ildə Haşimovun mülkünə köçdükdən sonra ərzaq məhsullarını biz burdan, Prodmağdan alardıq. Və bura təkcə ətrafdan yox, bir sıra yerlərdən gəlib pazarlıq edərdilər. Amma çoxları bilmir ki, bu ən əvvəl pasaj kimi fəaliyyət göstərib. Lalayev pasajı şəhərin ən məşhur pasajlarından biri hesab olunurdu. Və 1914-cü ildə Ermansın artıq başçılıq etdiyi həm kimya-bioloji laboratoriya, həm də Çişkovskinin apteki bura köçür və birinci mərtəbədəki hücrələrdən birində aptek fəaliyyət göstərməyə başlayır. 1921-ci ilin kataloquna əsasən aptek hələ də burada Oliginski 6 ünvanında fəaliyyət göstərirdi. Fəqət 1927-ci ildə küçənin adı Caparidzenin adı ilə dəyişdirilir və ünvan elə beləcə də göstərilir. Caparidze küçəsi 6 ünvanda yerləşən aptek. Yaşlı insanlar bəlkə də burada aptekin nə zamansa fəaliyyət göstərməsinin fərqindədirlər. Amma mən 60-cı illərdə dünyaya gəlmiş şəhər sakini burada yalnız və yalnız qastronom görmüşəm. Və nə yaxşı ki, sirdaş verilişində biz bu sirrin də üstünü açdıq. Sən demə, bu pasajda bir zamanlar Bakının ən məşhur apteklərindən Çişkovskinin apteki, sonradan isə bir nömrəli şəhər apteki fəaliyyət göstərirmiş. 1890-cı ildə Bakı əhalisinin bir qisminin sevincinə səbəb olan bir hadisə baş verdi, əziz sirdaşlarımız. Bakıda 5-ci özəl aptek fəaliyyət göstərməyə başladı. Qara şəhərdə, Arbelova məxsus olan bir ərazidə olan tikillərdən birində, arxadakı həmin o tikilinin bir hissəsində Rençkəyə məxsus olan 5-ci özəl aptek fəaliyyət göstərməyə başladı. Bir müddət keçdikdən sonra bu ərazini Bakı milyonçularından məşhur olan Mantaşov ələ keçirir, alır və aptek buradan köçməli olur. Amma çox uzaq yer axtarmırlar. Bu yerlə üzbəüzdə yerləşən mülklərdən birində 5-ci özəl Bakı apteki fəaliyyət göstərməyə başlayır. Yeri gəlmişkən bu aptekdə daha bir maraqlı proses baş verirdi. Hər gün qara şəhər sakinlərinin rahatlığını nəzərə alaraq və hər bir xırda şeydən ötürü şəhərə həkim dalınca müraciət etməmələrini nəzərə alaraq iki həkim, azərbaycanlı həkim Əli Xanov hər gün saat 11-dən 1-ə qədər əsasən uşaqları müalicə edirdi və axşam saat 5-dən 7-yə qədər digər bir həkim Qalkin xəstələri qəbul edirdilər. Amma hər zaman olduğu kimi yaxşı başlanğıcın çox pis aqibəti olur. Həkimləri tezliklə burdan köçürmək qərarına gəlirlər. Ona görə ki, müraciət edən xəstələrin sayı az olduğundan, yığılan məbləğ az olduğundan, hətta həkimlərin şəhərdən bura gəlməsinin xərcini belə ödəyə bilmirdi. Bütün bunları nəzərə alaraq həkimlərin fəaliyyəti burada dayandırılır. Biz isə yolumuzu yenidən Ağ şəhərə salırıq. Çünki aptekin növbəti fəaliyyəti məhz Ağ şəhərin çox tarixi bir məkanında davam olunur. Beşinci Bakı aptekinin növbəti həyatı Şteynin adı ilə bağlıdır. David İlizar Samuilovic Şteyn. O zamanlar Qara şəhərdə olan neft sənayeçilərinin qurultayı şurasının apteki
fəaliyyət göstərdiyinə görə Şten şəhərə köçmək qərarına gəlir. Və bunun üçün o zamanlar şəhərin kənarı sayılan Qanlı Təpə və yaxud da Şamaxinkanı ona təklif edirlər. Şten razılıq vermir. Bu hadisədən 3 il keçəndən sonra təkrar razılıq nəhayət ki, müsbət nəticələnir və 5-ci aptek çox maraqlı bir yerə keçir. Krasnovodski, indiki Səməd Vurğun və Balaxanski, indiki Füzuli küçələrinin kəsişməsində Mirzabekovlara məxsus bir mülkdə bu aptek öz fəaliyyətinə başlayır. Arxada gördüyünüz tindəki həmin mülkün yerində Mirzabekova məxsus 3 mərtəbəli mülk yerləşirdi və aptek bunun 1-ci mərtəbəsində yerləşirdi təbii ki. 1896-cı ilin oktyabrından 1900-cü ilin yanvarına qədər bu aptekə Şteyn özü başçılıq edir. Fəqət 1901-ci ildə Şteyn apteki başqa bir şəxsə, Glaz adlı provizora 35 min rublə satır. Gəlin müqayisə eləyək. 35 min rubl təxminən nə qədərdir və onun alıcılıq qüvvəsi necədir? Məsələn, 1900-cü ildə tikilən Bakı Dövlət Dumasının binası 600 min rublə başa gəlib. Əbdürrəhim bəy Haqverdiyevin Mirzə Səfər kitabında pulun alıcılıq qabiliyyəti haqqında məlumat var. Orada belə yazılır ki, yağın pudu, yəni 16 kilo yağ 4 rublə idi. Bir nəfərin ərizə yazdırması üçün ödəyəcəyi məbləğ 1 abbası, yəni 20 qəpik idi. Kifayət qədər 35 min rubl həmin zaman üçün böyük bir məbləğ idi. Beləliklə, Şteyn apteki Glaza satır. Glaz 1912-ci ilə qədər apteka başçılıq edir. 1901-ci ildə apteki satmış Şteyn isə özü Amerikaya köçür və orada yaşayır. 1920-ci ilə qədər Glazın apteki fəaliyyət göstərir. Bu aptekdə təkcə hazır dərman və ya hazırlanan toz halında olan dərmanlardan, laboratoriyadan savayı xüsusi bir kabinet də fəaliyyət göstərirdi. Bu, kimya terapiya kabineti idi. Fəqət kimya bakterioloji kabinet 1920-ci ilə qədər fəaliyyət göstərir. Sonrakı aqibəti haqqında məlumatlara malik deyilik. Aptekin özünə gəlincə isə 1931-ci ilin məlumatlarında o 6 nömrəli aptek kimi fəaliyyət göstərirdi və Balaxanski 75 ünvanda yerləşməsi haqqında məlumat verilirdi. Müzəkkəz 60-cı ildən 1891-ci ilə qədər Bakıda 5 sərbəst aptek fəaliyyət göstərir. 1891-ci ildə 6-cı aptekin açılması üçün Bakı qubernatoruna Moravski, İvan Feliksoviç Moravski müraciət edir. Öz müraciətində o 6-cı aptekin Təzəpir və ya Şamaxinka adlanan yerdə açılmasını arzu edir. Bu istəyə Rusiya Daxili İşlər Nazirliyi xüsusi şöbəsi də öz münasibətini bildirir. Fəqət münasibət mənfi olur. 1892-ci ildə isə Moravski yenidən müraciət edir. Bu dəfə müraciəti o Rusiya İmperiyası Daxili İşlər Nazirliyinin apteklər departamentinə yazır. Müraciət qəbul olunur. Müraciət əsasında əslində əhalinin daha çox aptekə ehtiyacı olan rayonda Çəmbərə kənd tərəflərdə aptek açılmalı idi. Amma buna rəğmən Moravski apteki şəhərin düz mərkəzində, Nikolayevski indiki İstiqlaliyyət küçəsində Antonovun evində 1-ci mərtəbədə açır. Budur həmin o mülk və kənarda gördüyünüz aptek. Həqiqətən uzun müddət burada aptek fəaliyyət göstərib. Amma yenə də qayıdırıq Moravskinin aptekinə. Üzbəüzdə şəhər tərəzilərinin yerləşdiyi yer var idi. 1898-1901-ci illərdə burada Hacı Zeynalabdin Tağıyev qızlar məktəbini inşa etdirəcək. Mərkəzin ən gözəl yerində bir döngə də var idi. Bu döngə aptekin burada açılmasına rəğmən apteklər döngəsi, aptekerski periulub deyə adlanmağa başladı. 1893-cü ildə şəhər xeyriyyə cəmiyyətləri 3 provizora Çişkovski, Moravski və Vitushinskiyə şəhər əhalisinin kasıb hissəsinə dərmanların tamamilə pulsuz
yəni şəhər büdcəsi hesabına, bəzi kateqoriyadan olan insanlara isə qiymətlərin 50% və ümumiyyətlə endirimlə satılması haqqında müraciət edədilər. Provizorların hər üçü bu təklifə müsbət cavab verdi, fəqət müəyyən şərtlərlə. Şərtlərdən biri ondan ibarət idi ki, yazılan reseptlərdən birinin razılığını hökmən şəhər müqəddəs Nikolay kilsəsi və onun əsas rahibi Yunitski razılıq verməlidir. Həmin kilsə içəri şəhərdə, Qoşaqala qapıdan içəri keçdikdə olan kilsədir. Bu kilsənin binası indi də Bakı şəhər elektrik şəbəkəsinin binası kimi fəaliyyət göstərir. Bundan savayı bir sıra ehtiyacı olan xəstələrə dərmanlar ümumiyyətlə pulsuz müəyyən xeyriyyə cəmiyyətləri və şəhər şurasının hesabına verilməyə başladı. Hər zaman olduğu kimi belə xeyriyyə işlərində kimlərsə öz əllərini yumaq qərarına gəlirlər və elə həmin o dövrlərdə də belə olur. Bircə il bu prinsip ilə hərəkət etdikdən sonra şəhər idarəsi apteklərə dərmanların güzəşli qiymətlərlə satılmasını qadağan edir və Moravskinin apteki də bu qadağalara qoşulur. 1901-ci ildə Moravski daha bir aptekin açılması üçün, bu dəfə Şamaxinkada, çünki orada əhali çox sürətlə inkişaf edirdi, çox sürətlə çoxalırdı və yaxındakı aptek bir neçə vers kənarda yerləşirdi. Müraciət edir, amma bu müraciət nəticəsiz qalır. 20-ci əsrin əvvəllərində aptekin ünvanı yenə də Nikolayevski 33, Antonovun evinin altındakı kimi göstərilir. 1901-ci ildə Moravski üçün daha bir əhəmiyyətli hadisə baş verir. O, Əla Həzrət İran Şahı sarayı nəzdində Bakıda fəaliyyət göstərən Moravskinin apteki, bax belə bir titulu qazanır və elə həmin ildə 1901-ci ilin sonlarında Moravskiyə Əla Həzrət Şahənşah İran Şahının xüsusi medalı, Şir-i Xurşid medalı təltif edilir. 1915-ci ildə Moravski vəfat edir. 1927-ci ilin məlumatlarına əsasən aptek Bakı Şəhər Səhiyyə İdarəsinin 3 nömrəli apteki kimi fəaliyyət göstərir. Bu aptek mənə çox doğma olan aptekdir. Çünki məktəbdən gələndə yolumuzun üstündə olan bu aptekin uzun müddət rəisi bizim çox yaxın bir insanımız olub. Həm qonşumuz idi, həm də atamın yaxın dostu idi. Hamlet müəllim Sadıqov bu aptekdə uzun müddət çalışır. Yadıma gəlir ki, məktəbdən çıxanda, aşağı siniflərdə oxuyanda bu aptekə gələr və oradan gematogen alardıq. Onu sadəcə olaraq belə şirniyyat kimi qəbul edərdik. Şəhərdə bəzən tapılmayan dərmanlar üçün bura 3 nömrəli aptekə gələrdik. Atam həmişə zarafat edirdi ki, Hamlet müəllim gələn aptekə gələn dərmanları birinci özü yoxlayır, qəbul etmək şərti ilə, sonra isə məsləhət görür. Allah rəhmət eləsin, onlar hər ikisi haqq dünyadadırlar. Və mənim üçün bu aptek hər zaman atamın yaxın dostu, Hamlet müəllimin adı ilə bağlı olan bir aptekdir. Təəssüflər olsun ki, indi o öz profilini bir qədər dəyişib, amma hər dəfə keçəndə burdan 3 nömrəli aptek, Hamlet əminin apteki kimi deyib ötüşürük. Sirdaşı mavi ekrandan izləyə bilmədiniz? Eybi yox, Xəzər Media YouTube kanalına abunə olun və ürəyiniz istəyən zaman rahat baxın.